Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz çıxır satışa. 3 otaqlıdır bu həyət evi. Görürsünüz, yerdən də belə kürsülüdür. Belə bir dizaynlı evdir. Belə bir həyəti var. İki maşın yerləşəsi belə bir böyük bir qaracı var. İki maşın rahatlıqla yerləşər. Belə iki maşın rahatlıqla yerləşər. Əlavə olaraq burada belə bir otaq var. Beton tökülüb yerinə. Bunlara da belə. İndi keçək evin içərisinə. Çox gözəl bir dizaynı var. Mətbəxidir. Burada belə bir yataq otağı var. Bu, digər bir yataq otağıdır. Onu qeyd edim ki, kubçalıdır. Dayanacağa yaxındır. Məktəbin yanıdır. Keçək. Qonaq otağına. Belə bir qonaqlığa yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda seçim edə bilərsiniz.